vətənlər, bir müddətlik fasilədən sonra biz yenidən meydanlara çıxdıq. Çıxdıq ki, talana son, monarxiyaya yox deyək. Düzdür, bu meydanlarda olmadığımız hər ay, hər həftə, hər gün, hər saat, hər dəqiqə bir an belə mübarizədən kənarda qalmadıq. Xalqa həqiqətləri çatdırmağa çalışdıq. Yalanın üzərinə yeridik, zülümlə mübarizə apardıq. Amma bizim hamımızın bildiyi bir həqiqət var. Və bu həqiqətin adı xalqdır. Bizim şərqdən, qərbdən, şimaldan, cənubdan gözləntimiz yoxdur. Bizim umut küslüyümüz də, dəstək gözlədiyimiz də, arxain olduğumuz da, mübarizə olar, arxain olub mübarizə aparacağımız qüvvədə xalqdır. Bu ölkədə ədaləti, hüququ, demokratiyanı bu xalq gətirəcək. Heç bir hökumət, heç bir rejim xalqın qarşısında duruş gətirə bilməz. Xalqın gücü ilə bu avtoritarizm dağını dağıdacaq. Dostlar, mən bu meydana baxıram. Burada xeyli atalar, analar, valideynlər görürəm. Biz həmişə övladlarımıza nə qoyub getmək istəmişik? Qızlarımıza cehiz yığmışıq, övladımıza ev tikmişik, hansısa bir obyekt qoyub getmək istəmişik. Yelə bilmişik ki, missiya budur. Amma ədalətsiz cəmiyyətdə ən böyük cehiz, ən yaxşı ev, ən yaxşı obyekt ədalətli cəmiyyət qurmaqdır. Demokratiya, şəffaflıq yaratmaqdır. Canı demişəm, amma həmişə haqq qalib gəlib. Bu, dünyanın yazılmamış qanunudur. Dünya yazılandan xeyirlə şərin, dünya yaranandan xeyirlə şərin mübarizəsi gedib. Amma həmişə haqq qalib gəlib. İnşallah sizlərin köməkliyi ilə biz də qalib gələcəyik. Xalqın qarşısında heç bir güc yürüş gətirə bilməyəcək. Gözəl günlər qarşıdadır və bu miting həmin gözəl günlərin müjdəçisidir, mesaj verənidir. Əzizlərim, əgər bir ölkənin hər yeri qızla dönsə, əgər bir ölkəyə göydən qızıl yağsa, amma o ölkədə hüquq yoxdursa, qanunlar şah deyilsə, o qızılların qiyməti qara qəpiyə dəyməz. Baxın, əyanı sizə göstərirəm. 140 milyard neft pulu gəlir, amma ölkə qara gündədir. Vətəndaş dilənçi vəziyyətindədir. Deməli, əsas olan o deyil, əsas normal hökumətin olmalıdır. Normal siyasətin yürüdülməlidir. Baxın, ölkənin bu ağır vaxtında antiböhran proqramları ortaya qoymaqdan, islahat aparmaq əvəzinə xalqın sözünü deyənləri ləkələyirlər. Xalqın bu meydana gəlir. Efendim, gör onlar bizim xalqın sərəncamına nələri verirlər, nələri müzakirə edirlər. Birinci növbədə hədsiz səlahiyyətə malik olan prezident bütün bunlar azmış kimi özünə yeni səlahiyyətlər istəyir. Yeni səlahiyyətlər arzu edir. Nədir bunlar? Birinci növbədə onun səlahiyyət müddətinin artırılması, 7 ilə çatdırılması. Güya 5 ildə çox böyük işlər gördülər, biz 7 il bunlara məsələyə gəlmiş kimi. Bu bir. İkincisi, o milli məclisi bıraxmaq hüquq istəyir. Hər kəndir ki, bu milli məclis onsuz da prezidentin quludur. Onun seçdiyi, onun təyinatını alan insanlardır. Amma buna boya baxmayaraq, konstitusiyaya gəzdirmək, ora o prezidentə boyuğu vermək çox böyük qəbahətdir. İkinci məsələ, prezidentə hüquq verilir ki, o yeni prezident seçiləri təyinləsin. Bu da imkan verəcək ki, referendumdan sonra o 2018-ci gözləmədən yeni prezident seçiləri təyin etsin və özünü bir daha 7 ilə seçdirsin. Üçüncüsü, o referenduma çağırılan məsələdən biri də Milli Məclisdə yaş həddinin götürülməsidir. Qabaq 25 yaşından yuxarı olardı, indi deputat seçilmək üçün 18 yaşdan yuxarı insanlar. Bu möhtəşəm qələbəliyiniz, bu vətəndaş mövqeyiniz hakimiyyəti narahat edib. Və indi bizə müxtəlif mənbələrdən məlumatlar gəlir ki, yadınızda varsa əvvəllər də burada bizim mitinglərimizdə olub, hansısa səviyyəsiz təxribatlar düşünürlər. Buradan
Ona göre de demek istiyorum ki bir, bu tahribatlar ne olur olsun bunu siz edirsiniz, mesuliyet sizin üzerinizdedir. İki, belki de bu məlumatları çoxlu sayda bize gönderirsiniz ki, bu meydana bizlere təsir eləyəsiniz, qorxu yaradasınız. Biz heç nədən qorxmuruq. Üç, bura gələn insanlar milletini sevən insanlardı. Bura gələn insanlar cəsur və qorxmaz insanlardı. Mən sizin hər birinizi bu meydanın mühafizəçisi elan edirəm. Yanınızdakı təxribatçını dərhal panikasız, isterikasız qolundan tutub aparıb polisə təhvil verəcəksiniz. Heç bir təxribat keçməz. İstənilən təxribat hökumətin özünə qarşı işləyəcək. Buna əmin olun. Bugün hər birimizin Azərbaycan xalqının yanında olmağa ciddi ehtiyacımız var. Prezident aparatında, Milli Məclisdə, Nazirlər Kabinetində oturanlar Azərbaycan xalqından deyillər. Çünkü bunların yegane vəzifəsi küçük bir qrupun aşırı firavanlığı naminə bütün bir xalqı köləyə qula çevirməkdir. Bunlar bu millətə qazanç yeri, rüşvət çuvalı kimi baxırlar. Ona görə də artıq heç kim bu hakimiyyətin islah olunmazlığına şübhe ilə yanaşmır. Belə bir şəraitdə biz Azərbaycanın gələcək perspektivini iki istiqamətdə görürük. Əgər bu rejimə qarşı xalqımızın mübarizə əzmi zəif olsa, suskunluq davam eləsə, bizi böyük təxribatlarla dolu üsyanlar, ixtişaşlar, təlatümlər gözləyir. Bütün bunların nə ilə nəticələnəcəyini hər birimiz yaxşı təsəvvür edirik. İkinci yolu isə bir yumruq kimi birləşib bu rejimə qarşı mübarizə aparmaqdan keçir. Olsun zalimlərə. Mən gənclərimizə səslənirəm. Dostlar, ulu tanrı və tariximiz sizin çiyninizə, Azərbaycanı xilas eləmək və demokratik, firavan bir ölkəyə çevirmək missiyası qoyub. İnanın mənə, insan həyatında bundan böyük, bundan əzəmətli bir missiya ola bilməz. Qəlbində vətən sevgisi, ruhunda azadlıq sevdası olan heç bir gənc repressiyalardan, həbsxanalardan qorxa bilməz. Mən sizə inanıram, mən Azərbaycan xalqına inanıram və əminəm ki, bu xalq getdikcə daha mütəşəkkil şəkildə Milli Şuranın ətrafında birləşməklə Azərbaycanın demokratikləşməsi ideyasını həyata keçirəcək. Narkoman deyiblər, huligan deyiblər, əl qaydası deyiblər, hizbullahçı deyiblər, işitçi deyiblər, indi də gülənçidə dayanıblar. Xalqı dilənçi vəziyyətinə salanlar, xalqın sözünü deyənlərə gülənçi adlandırırlar. Bu mitingdən sonra yeni adlar da istehsal eləməyə başlayacaqlar. Amma bir şey hamımız əmin oluruq, bilirik ki, bizə ona görə çoxlu adlar qoyurlar ki, biz hər şeyi öz adı ilə çağırırıq və öz adımızla yaşayıb, öz adımızla ölmək yolunu seçmişik. Görəsən, mitingə 100 nəfər gələcək cəmi deyən insanlar utanırlarmı? Həli olsun! Dərd yağırdı. Vətənimizin suyundan ağrı axır. Yediyimiz çörəyin dadında göz yaşı tamı var. Bunu görən
Bunu anlayan bu hakimiyet utanır mı? Ne istiyorduk? Biz istiyorduk ki bu halkı soymasınlar soğan kimi. Biz istiyorduk ki bu halkı talan elemesinler. Bu halk layakatlı halktır. Hacı Mevsim Sanadov, Hacı Evgül, ne kadar mağlubiyet adamların tuturlar, hepsi eliyipler. Öz vataninin torpağının arın çeken, onun için ölüme bile gitmeye hazır olan sizlere eşk olsun. İskenlere sünni maniyeler yaradırlar, postlar kururlar. Ama... başa düşmürler ki demokratiya, azadlık yolunu hansısa postla qurub dağıtma olmaz. O yola hansısa postla maniye qurma olmaz. Biz ürəyimizdə vicdan, ləyaqət, şərəf postu qurmuşuqsa o postların heç bir əhəmiyyəti yoxdur. Bunda kişi vacibdirsə bir mübarizənin uğur qazanması üçün də bütün təbəqələrin iştirakı vacibdir. Bəli, bu qadınlar sübut etdilər ki, qadınlar zərif məxluq ola bilər, amma zəif məxluq deyirlər. Zəif cinsin nümayəndəsi ola bilərlər, amma zəif cinsin nümayəndəsi deyirlər. Mən indi çıxışın sözü Milli Şuranın Koordinasiya Mərkəzinin üzvü Gültəkin Hacıbəyliyə verirəm. Sağ olsun bu meydanı dolduran, coşduran, millətimin qəhrəman, qurd ürəkli oğul və qızlarına... Eşk olsun, zalimin ve zulmün karşısında, hakkın ve mezlumun arkasında olan bacı ve kardeşlerime. Bu meydanda ne kadar genç görürüm, bütün mehrumiyetlere, teziklere, təqiblere, hepsine bakmayarak, vatan uğrunda, millet uğrunda, hak uğrunda mücadelenin önünde giden gençliğimiz eşk olsun size. Dostlar, meşhur deyim var. Təəssüflər olsun ki bu deyimi bir əbədi lənət kimi Azərbaycan xalqının boyuna biçiblər. Azərbaycan xalqı dözümlü xalqdır. Nə qədər dözümlü xalq olmaqda davam edəcək? Qarabağsızlığa nə qədər dözəcəyik? 23 il bəs deyilmi? Her saat, her an karşılaştığımız haksızlıklara, adaletsizliklere ne kadar dözecek? Bəs değil mi? Cemiyetimizin, devletimizin temel sütunlarını xərçəng kimi gəmirən korrupsiyaya, rüşvətə, monopoliyaya ne kadar dözecek? Bəs değil mi? Belki bir millet olarak birleşek, dövleşek, buradaki minler, on minler, yüz minlere çevrilsin. Ve bu dözüm zincirlerini kırak, atak, halkımız uğrunda, milletimiz uğrunda, adalet mücadelesine kalkak. Vaxtı değil mi dostlar? Bir halk olarak, Qarabağsızlığa son demelik, haksızlığa son demelik, adaletsizliğe son demelik, korrupsiyaya ve rüşvete son demelik, talana son demelik. İstifa! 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 Dostlar, dünya tarihinde hele hiçbir milli irade istibdada məğlub olmayıb. Milli irade bir olarsa, bütöv olarsa, bütövləşərsə, istənilən istibdadı təslim edib və qarşısında düz çöktürüb. Mən xalqımın əzminə, xalqımın dəyanətinə, milli iradəsini toparlamaq gücünə inanıram. Mən inanıram ki, 88-ci ildə olduğu kimi tezliklə 10 minlər, 100 minlər yumruq halında birləşərək vətəni, milləti uğrunda meydanları coşduracaq.
yapmış Allah aşkına. Bizim gözlentilerimizin dövanı sizsiz. Bizim sizden başka müracaat edeceğimiz neyse gözlediğimiz başka bir ünvan yoktu. Ancak ben çıkışımın sonunda Azerbaycan'ı bu kadar zengin neft ve milyarlar seltenetini bu kadar zelil güne salmış, bu kadar yoksul vaziyete salmış, bu kadar adaletsizlik, haksızlık girdabına batırmış insanlara, şahslara bir avuç oligarha özümü tutup bu sözleri demek istiyorum. Ben onlara öz sözümle yok böyük Azerbaycan şairi Bəxtiyar Vahabzadənin bu sözləriylə müraciət edirəm. Tamahın sonu yox. Dağıdın, sökün. Hələ yerinizdə cağbacaqsınız. Göydən Allah baxır. Gələcək o gün. Yediyiniz qədər qusacaqsınız. Şeyləsinlər içəri. Ölkəyə demokratiyanın girişin bağlamısı heç olmaz adamların içəri girişini qarşısını almıyor. Bu tribunada bizim yanımızda bir nəfər ata var. Azərbaycan Xalq Cəbhəsi Partiyası Gənclər Komitəsinin Hatay rayon şöbəsinin sədri, hazırda şərlənərək həbs olunmuş, gülənci tamilə həbs olunmuş Fuad Əhmədlinin atası Zəfər bəy buradadır. Mən indi istəyirəm sözümü ola verəm, Zəfər bəy də öz sözünü desin. Əziz əqidədaşlarım, bəylər, xanımlar, nə deyilməlidirsə bu tribunada çıxışı olanlarında deyilib. Mənim sözüm başqadır, başqa şeyə görə bura çıxmışam. Bugün bura gələndə Fuadın bacısı oğlu soruşdu ki, Fuad dayday da orada olacaq. Dedim, hə, olacaq. Əvvəl özümə də pis gəldi ki, indiyə kimi onu yalan danışmamışam, belə sizdik yalan dedim. Amma sonra baxıram bu meydana, görürəm ki, yox, yalan deməmişəm. Çox sağ olun. Mən görürəm ki, Fuad Qəhrəmanlı da buradadır. Mən görürəm ki, Hacı Salih də buradadır. Tayyip Emirli də buradadır. Onlarla bir yerdə biz güclüyük. Mən burada iki ünvana söz demək istəyirəm. Birincisi, bizim bağlarımızı həbs eləyən absurd ittihamlarla, gülünc ittihamlarla türmələrdə saxlayan hakimiyyətə. Uçduğumuz gəncləri tərbiyə eləyən biz atalarıq. O günah bizim günahımızdır. Biz onları tərbiyə eləmişik ki, nahaqqa əyilməsinlər, zülmə əyilməsinlər. Tutmaq lazımsa bizi tutun, onları tutmuyor. Onları bugünkü kimi, adi telefon zəng hüququndan, yaxınları ilə görüş hüququndan məhrum eləməklə onları daha da mətinləşdirirlər. Onları əsil mübariz insanlara çevirirlər. Özlərində qəbir qazan hazırlayırlar. Demokratik cəmiyyətlərədir, demokratik ölkələrədir. Bizə sizin başqa köməyiniz lazımdır. Ən böyük köməyiniz diktatorların başına sığal çəkməməyinizdir. Onlarla yumşaq davranmamağınızdır. Bilin, yadınızda saxlayın. 39-cu ildə heç kim fikirləşmirdi ki, Stalin, Hitler dünyanı qanda boğacaqlar. Milyonlarla insanı ölmə verəcəklər. Bugün də siz diktatorlara qeyri-ciddi baxmaqla, onların başını sığal çəkməklə, özü üçün həmən fəzləri hazırlıyorsunuz. Soruşmuyor ki, özək kimdən ötürü çalınır. Bugün bizim bağlarımızı tutublar, özək bizim üçün çalınmır, hamı üçün çalınır. Hazır olun buna. Yazırdı ki, mənə dinmə, sus deyirsən, nə vaxtacan susacam. Hicranların, böhranların məhbəsində qalacam.
Niye susum danışmayım? İnsanlıkta payım var. Benim ana vətənimdir talan olan bu diyar. Fırsatdan istifadə edib Azərbaycan gəncliyinə səslənirəm ki, bu ölkəni, bu ölkənin işıqlı gələcəyə biz gənclər apara bilərik. Biz hələ ömrümüzün ən yaxşı sağları qarşıdadır. Biz gənclik həyatımızı yaşamadan qocalmamalıyıq. Bizim yaxşı həyat yaşamaq üçün, yaxşı gənclik keçirmək üçün hər cür imkanlarımız var. Ölkəmizin hər cür potensialı var. Ona görə biz gənclərin susmağa, bicanə qalmağa, öz dərdimizlə qol boyun olmağa haqqımız yoxdur. Biz gənclər köləliyin mahnısını oxumamalıyıq, azadlığın himnini oxumalıyıq, ədalət nəğməsinə köklənməliyik. Mən indi çıxış üçün sözü Nida Vətəndaş Hərəkatı Nidarə Heyətinin üzvü Bülbül Həsənliyə verirəm. Hörmətli miting iştirakçıları və Nida Vətəndaş Hərəkatı adından hər birinizə təşəkkür edirəm ki, ölkəmizin taleyinə və gələcəyinə biganə qalmayıb bu mitingdə iştirak edirsiniz. Milyonlarla pul gəldiyi dövrdə hökumət xalqın sərvətini taladı. Xalqın milyonlarını dağıtdı. Milyardları havaya sovurdu. Ancaq bu uzun çəkmədi. Səriştəşli siyasət yürütdülər. Bu da uzun çəkmədi. O qədər səriştəsiz siyasət yürütdülər ki, cəmi 5-10 il bunların əlləri pulla oynadı. İndi də düşüblər dünyanın küçələrinə, kredit borc axtarırlar. O qədər səriştəsiz siyasət yürütdülər ki, neftin tükənən sərvət olduğu bunların ağlına belə gəlmədi. Düşünmürdülər ki, 3-5 ildən sonra küçələrə düşəcəklər. Ölkədə ciddi böhran yaşanır. İnsanların vəziyyəti günü-gündən daha da ağırlaşır, daha da çətinləşir. Hətta insanlar çörək tapmağa belə çətinlik çəkirlər. O vəziyyət yaranıb ki, hətta oliqarxlara və varlılara belə bu böhran çox ciddi təsir göstəribdir. Və belə bir dövrdə İnsanların evlərinə çörək aparmağa pulları olmadığı bir dövrdə hökumət müxalifətçiləri həbs etməklə bunun qarşısını almağı düşünür. Niyə bunu düşünür? Nə dərəcədə bu məntiqlidir ki, hökumət bu böhrandan müxalifətçiləri tutmaqla xilas olacaq? Çörəyi getirəm bilər. Yox, yox, çörəyi. Bizi buraya heç kim çağırmıyor. Özünüz gəlmişik. Azıq. Çağırmaq. Rejim xilas olası deyil. Xalqa hesab vermək günü yaxınlaşır. Respublika, rədd olsun monarxiya! Əziz həmvətənlər, uzun illər ölkədə xalqın özünə inamını öldürmək üçün cəmiyyətə xəstə fikirlər yayıblar. Bundan sonra gələn bundan da pis olacaq. Bunlar yeyib doyublar. Rüşvət bizim qanımızdadır. Bir millət düzələn deyil və s. Bütün bunları ona görə cəmiyyətə səbəblər ki, insanlar mübarizə aparmamaq üçün bəhanə axtarsın. İnsanların xalqın özünə inamı özü. Ləyaqətli, mərd, qorxmaz, təkcə özünü, ailəsini, doğmalarını deyil, millətini, dövlətinin sabahını düşünən, ləyaqətli oğul və qızları sizi salamlayıram. Bugün Avropada çox mühüm görüşlərdə olduğuna görə mitingdə iştirak edə bilməyən Milli Şuranın sədri Azərbaycanın ləyaqətli ziyalısı Professor Cəmil Həsənlinin salamlarını sizə çatdırıram. Bizim bugünkü mitingimiz monarxiyaya yox, talana son şüarı ilə keçirilir. Amma bizim son illərdə keçirdiyimiz bütün mitinglərin bir əsas maddəsi təəssüf ki, dəyişməz olaraq qalır.
bir neçə il bundan qabaq olduğu kimi bu gündə Azərbaycanda zindanlarda 100 nəfərdən artıq siyasi məhbus var. O cümlədən bu meydanda təşkil olunmuş əvvəlki mitinglərin əsas təşkilatçısı olan Xalq Cəbhəsinin sədr müavini Fuad Qəhrəmanlı indi həbsdədir. Mən onu salamlayıram. Təşkilatın üzvləri Asif Yusufli və Məmməd İbrahimi, Xalq Cəbhəsinin fədakar bugün siyasi məhbus olan üzvlərini salamlayıram. Gəncliyin avantqard qüvvələrindən biri olan, bugün də siyasi məhbus həyatı yaşayan İlkin Rüstəmzadə başda olmaqla Nidaçı məhbusları salamlayıram. Sədri, bugün də siyasi məhbus olan Avropa Məhkəməsinin qərarlarına rəğmən həbsdə saxlanılan İlqar Məmmədovu salamlayıram. Siyasi məhbus Fərəc Kərimovu salamlayıram. Bugün məhbus olan siyasi məhbusların az qala yarısı dindar qardaşlarımızdır. Hacı Mövsüm Səmədovu, Abgül Süleymanovu, digər dindar qardaşlarımızı salamlayıram. Hökumətin şərləyərək həbs edib divan tutduğu, anti-insani işkəncələrə məruz qoyduğu, amma diş duruşunu, ləyəqətini qoruyub saxlamış Tale Bağırzadə başda olmaqla müsəlman bir yaşadı salamlayıram. Əziz dostlar, bu mitingin rəsmi təşkilatçısı Milli Şuradır. Xalq cəhbəsinin minlərlə üzvü gecə gündüz bu miting üçün çalışıblar. Hətta ucqar rayonlardan da gəliblər. Onların hamısını salamlayıram. Onların fədakarlığı çox böyükdür. Çox böyük məmnunluqla deyirəm ki, artıq bugün bizim gördüyümüz, iştirakçısı olduğumuz bu miting yeni xalq hərəkatının başlanğıcıdır. Mən bu meydanda Müsavat Partiyasının üzvlərini görürəm, Nidaçıları görürəm, Millətçi Gəncləri görürəm, Gələcək Azərbaycan Partiyasını görürəm, Müsəlman Birliyi Hərəkatının üzvlərini görürəm, D18 Hərəkatını görürəm, ADP-çiləri görürəm, ən müxtəlif camiyələr görürəm. İndi mən sizdən soruşuram. Diqqət edin, sizdən soruşuram və bu qərarı istəyirəm ki, siz verəsiniz. Sizcə bizim bu mitingimiz tamam mı, davam mı? Növbəti mitingi təyin edək mi? Növbəti mitingimiz müəyyən səbəblərdən 6-cı günə düşəcək. 17 sentyabr saat 3-də bu mitingin təşkilatçısı olmağa hər biriniz hədd edirsinizmi? Azadlıq istəyirik. Bizim meydanda ən çox səslənən azadlıq şüarıdır. Dar düşüncəli insanlar bizə deyirlər ki, Azərbaycan müstəqildir. Artıq 25 ildir ki, Azərbaycan dövlət müstəqilliyini əldə eləyib. Siz niyə görə yenə də azadlıq istəyirsiniz? Mən bu adamlara demək istəyirəm ki, əlbəttə ki, biz şərəf duyuruq, məmnunuq ki, 25 il bundan qabaq məhz bu xalqın səyləri ilə, bu hazır yiyənlərin yox, bu xalqın əməyi ilə, xalq hərəkatının səyi ilə Azərbaycan müstəqilliyi əldə eləyib və mən bugün böyük məmuniyyətlə o yolun yolçularını böyük Əbülfəzel Cibəy başda olmaqla hörmətlənirəm. Anlamayan adamlara izah eləmək istəyirəm ki, azadlıq yalnızca bizim dövlət müstəqilliyimiz deyildi ki, bəs siz niyə anlamırsınız ki, bu ölkənin hələ də 20% düşmən tapdağı altındadır. Axı sizi bu göynətmir. Sizin heç zaman Qarabağ dərdiniz olmayıb axı. Qarabağ dərdi də bu millətin axı. Biz Qarabağ üçün azadlıq istəyirik. Düşmürlər ki, biz müstəqil dövlətin vətəndaşı olaraq
həm də hürr olmaq istəyirik. Biz istəyirik ki, hökumətimizi özümüz seçək, parlamentimizi özümüz seçək. Biz istəyirik ki, hökuməti də parlamenti də tənqid eləyəndə bu millət repressiyaya məruz qalmasın. Biz istəyirik ki, bu ölkədə sərbəst toplaşma azadlığı olsun. Bizi yalnız bu stadiona yığmasınlar. Biz azadlığı meydanında da olaq, Bakının hər yerində olaq. Bu günlərdə Azərbaycanın tək müstəqil qəzeti qalmış. Azadlığı da qapadıblar. Azərbaycan saatini qapadıblar. Azadlıq radiosunu qapadıblar. Biz bütün azadlıqlara azadlıq istəyirik. Əziz həmvətənlər, biz son 10 ildə sadəcə neft satışından 135 milyard dollar əldə olunmuş pulun böyük bir hissəsinin oğurlanaraq bu ölkədən ofşor zonalara aparılmasına, bu ölkənin büdcəsinin talan edilməsinə, bu ölkənin rezervlərinin tükədilməsinə, Maratının öldürülməsinə, millətinin səfalətə düçar edilməsinə hamımız birlikdə yox Sadəcə çörəyə möhtac edilmiş, öz xəstəsini müalicə elətdirə bilməyən, övladını dərsə göndərə bilməyən, övladının təhsil haqqını ödəyə bilməyən, evdə olan pensiyonerlərin pensiyasına göz dikib bankomatların qabağında növbə çəkən, kredit faizləri altında zülüm yaşayan, səfalətə düçar elədikləri bir xalq var. O biri tərəfdə isə dünyanın gözünü qamaşdıran, milyardları xarici banklara yatızdıran, öz dəbdəbələri ilə, villaları ilə, Avropada həyata keçirdikləri, park tikintiləri ilə, muzeylərin, qəsrlərin təmiri ilə, Avropanı pul altında bastıran bir yığın harım var. Biz bu təbəqələşməyə, biz bu soyğunçuluğa hamımız birlikdə yox deyirik. Əziz həmvətənlər, biz dövlət orqanlarımızın bu xalqa xidmət etməsini istəyirik. Biz bu günləri səhiyyə sistemindən xalq olaraq qorxmağa başlamışıq. Xəstəxanaya xəstəsini aparan adam qorxu içindədir ki, öz kisəsinə vəznə mədəsini kəsməyəcəklər ki, sağ qıçının əvəzinə sol qıçını kəsməyəcəklər ki, biz insanlar ədaləti məhkəmələrdə axtarır. İnsanlar bu dünyadakı ədaləti məhz məhkəmələrdən gözləyirlər. Bizdə də belə olacaq. Amma hələlik Azərbaycan məhkəmələrində kimin adamı varsa, kimin pulu varsa o qalibdir. Biz pazara çevrilmiş məhkəmə sisteminə yox deyirik vətənlər. Əziz həmvətənlər, torpaq bizim üçün müqəddəsdir. Əskərimizin ən müqəddəs vəzifəsi torpağımız uğrunda mübarizə aparmaq, gərəkirsə canından keçməkdir. Torpaq yalnız üzərində ölən varsa vətəndir, biz buna inanırıq. Amma biz Azərbaycanda əskərlərə, qazilərə, şəhid ailələrinə, Qarabağ veteranlarına olan bicanəliyə, ədalətsizliyə, insafsızlığa yox deyir onları. Valideynlərini min bir əziyyətlə böyütdüyü bizim gəncəcik balalarımız yalnız və yalnız vətənin müdafiəsində şəhid ola bilərlər. Amma biz tez-tez qanunsuzluğun qurbanı olanları görürük, cinayətkarlığın qurbanı olanları görürük, texniki xətaların qurbanı olan əskərlərimizi görürük.
Ona göre de biz deyirik ki, biz millet olarak əsker ölümlerine yok deyirler. Biz hala meydanlarda yine de görüşecek. Bizim indi esas məqsədlerimizden biri bu referendumu boykot eləməkdir. Bu referendum niyə görə lazım olub? Bu artıq üçüncü dəfədir ki, Azərbaycanın əsas qanunu, Azərbaycanın konstitusiyası üçüncü dəfədir ki, bir nəfər üçün, İlham Əliyev üçün dəyişdirilir. Biz bunun 2002-ci ildə... Ben size inanırım ki biz bütün bunların hamısına nail olabileceğiz. Burada aşağıda bizim hicablı bakılarımız hicab azadlığı istiyorlar. Azerbaycan azad olacak. Azerbaycan azad olanda kimin hakkı pozulupsa o hakkı berpa olunacak. Sizin de hicab hakkınız olacak o zaman. Aziz həmvətənlər, biz bütün bunların hamısını bacaracağıq Allah'ın köməkliyi ilə, millətimizin qeyrəti ilə. Biz bunların hamısını bacaracağıq, qarşıda bizi gözəl bir bayram gözləyir. Mən sizin hamınızın, millətimizin qurban bayramını təbrik edirəm. Allah kurbanlarınızı kabul etsin. Allah bu milleti korusun. Allah namertlerin, nakeslerin üreğine insaf salsın. Bu milletin suyunun yolunu açsınlar. Bu milleti karşı durmaya parmasınlar. Ve bu millete o dözümü, o başarığı, o iradeni versin ki, necə ki bu günləri bu meydanda çiğin çiğinəyik, birlikdəyik, mübarizik, o mübarizliyimizi, o birliyimizi qələbiyə qədər qoruyub saxlayaq. Allah millətimizə yar olsun. Prezident administrasiyası, Azərbaycan hakimiyyəti buna getməlidir. Qazı nifaya xatirinə, ölkədə qarşı durmaya getməmək üçün bunlar geri şəkildə həyata keçirilməlidir.